Dekabrın 11-i Beynəlxalq Mətbuat Mərkəzində Bakı Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Kino Xidməti İdarəsi mərhum Prezident Heydər Əliyevin anım günü ilə əlaqədar xalqa bağışlanan ömür adlı tədbir keçirib. Tədbirdə millət vəkilləri, Mətbuat Şurasının sədri Əflatun Amaşov, Ombudsman Elmira Süleymanova, Kino rejissor Aydın Kazımzadə, nazirlik nümayəndələri və digər şəxslər iştirak edib. Tədbir iştirakçıları mərhum Prezident Heydər Əliyevin xalqın, vətənin qarşısında göstərdiyi xidmətlərdən danışıblar. Deyək ki, biz lap cavan vaxtımızdan Heydər Əliyevin rayonlara səfərlərinə dəvət olunurduq. O səfərlərdə iştirak edən bir adam kimi, ölkə mədəniyyətində baş verən hadisələrin iştirakçısı kimi Heydər Əliyevin Azərbaycan mədəniyyətinə, Azərbaycan tarixinə, Azərbaycan sözünə, Azərbaycan ziyalılarına verdiyi böyük qiymətin şahidi olmuşam. Və indi belə fikirləşəndə mən elə gəlir ki, o tipli dövlət başçılarının sayı getdikcə dünyada azalır. Çünki Azərbaycanda bir təzə film çəkilirdi, özü hökmən gedib ona iştirak edib, ona baxırdı. Teatrlarda təzə tamaşa olurdu, gedib hökmən özü baxırdı və öz rəyini bildirirdi. Təzə kitablar yazılırdı, təzə ədəbiyyat nümunələri meydana çıxırdı, hökmən ondan tanış olurdu, müəyyən rəyini bildirirdi. Yəni, bu xalqın, mədəniyyətinin, tarixinin bir çox, özünü o tarixin bir parçası kimi hiss edirdi. Burada söhbət kinodan getdi, Sabir müəllim ədəbiyyatdan danışdı. Burada mən bilirəm ki, sizlər kino ilə bağlı, ədəbiyyatla bağlı, teatrdan söhbət getdi, teatrla bağlı, rəssamlıqla bağlı. Və Azərbaycanın son 10 illiklər bu sahədə bütün inkişaf Heydər Əliyevin adı ilə bağlıdır və o öz sağlığında bu sahələrlə əlaqədar kifayət qədər Azərbaycanda çox sayı beynəlxalq tədbirlər keçirilib, yerli konferanslar keçirilib və bir məqamda siz hiss etdinizmi? O cavan uşaq oxuyarkən birinci ən sevincək olaraq bu yönlərimiz əl çaldı. Necə də onun gözlərindəki o ifadəni siz tutdu, necə də sevinirdi. O, Azərbaycanın bütün inkişafı ilə bağlı sevinirdi. Mən burada çox danışmaq istəmirəm. Heydər Əliyev Azərbaycan xalqının bəşər tarixinə bəxş etdiyi ən böyük dualardan biridir. Bizə bu yeni həyat gətirən, istəyir həyat gətirən bir dövlət xalqının olaraq dünyada böyük bir dövlət xadimi, siyasi xadim kimi tanınmış Heydər Əliyev xalqımızın tarixində silinməz izlər qoymuşdur. Onun haqqında çox tez-tez yazırlar ki, Heydər Əliyev əsrlərlə yaşamaq üçün yaranmış tez insandır. Və bu həqiqətdir. Çünki onun əməlləri də ildən də artır, ildən də genişlənir və hərdən bir elə yeni çalarlar işlir ki, özümüz də məhdəm qalır ki, o böyüklükdə, o daxilikdə insan necə sadə bir insan taliyinə qədər inərək ona əl uzadır, onun taliyində, həyatında böyük rol oynayır. Eşitsin səsini yer, göy, küll, aləm, dünya var içəri, həyat var içəri, mən də varam, Azərbaycan var içəri. Bir aşıqam alır doğru, sönməz olurum, zülmətləri qarqınırım çirik-çirik. Ölümsüzlük mən oldu haq yolunda. Ürəyimi məşəl etdim. Əmədlik, Azərbaycan. Daha sonra tədbirdə Heydər Əliyevə həsr olunan Bakı Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Kino Xidməti İdarəsi tərəfindən hazırlanan film nümayiş etdirilib. Filmdə mərhum prezidentin rəhbərliyi etdiyi illər ərzində apardığı ardıcıl və məqsədyönlü siyasət nəticəsində Azərbaycan mədəniyyətinin inkişafı istiqamətində misilsiz xidmətlər göstərməsindən, tarixən zəngin olan mədəniyyətimizin yüksəlməsində əvəz edilməz rolundan bəhs edilib. Filmin ssenarisi Gültəkin Nərimandır. İlk baxışda əzəmətli, dürüst, məğrur görkəmi, işıqlı siması ilə canlanan Heydər Əliyevi görəcək. O öndər gənclikdə memar olmaq istəyirdi. İstəyirdi ki, yaratdığı sənət nümunələri ədəbi yaşar olsun. Amma insanın yaşamına, taliyinə övnək verən illər onun siyasət meydanına atdı. Bugünkü müstəqil Azərbaycanın qurucusu, memarı elə məhz Heydər Əliyev oldu. Böyük yaradanın nəsib etdiyi yenilməz iradə, müdrik uzaq görənlik və tükənməz enerji sahibi olan bu nadir insan bütün həyatını və
fəaliyyətini mənsub olduğu Azərbaycan xalqına həsr edir. Heydər Əliyev qlobal düşüncəli, geniş dünya görüşlü nəhəng bir siyasətçi idi. O, tarixi şəraitdən düzgün baş çıxarırdı. Ölkənin taleyi üçün uğurlu qərarlar qəbul edirdi. Onun ağıllı və uzaq görən siyasətində hər şeyin öz yeri və vaxtı var idi. O, beynəlxalq aləmdə tarazlaşdırılmış siyasətin, ölçülü biçilmiş fəaliyyətin ustadı idi. Bu, tarixi siyasət adamı, bütün fəaliyyəti boyu müdrik insan, qətiyyətli rəhbər, xalq məhəbbətini qazanan uzaq görən siyasətçi və ağıllı dövlət xadimi olduğunu təsdiq etmişdir. Mədəniyyəsinə dərin məhəbbət, odlar yurdunun keçmişinə maraq, şəxsiyyətə, insan xarakterinə böyük diqqət, dərin müasirlik hissi, həyatın sevinclərini və zamanın sürətli axınını qabaqlayan Heydər Əliyev Azərbaycanı dünyaya tanıtdı. Bu gün də ölkəmiz dünyanın diqqət mərkəzindədir. Orijinal yaradıcılığa yüksək qiymət verən dünya şöhrətli siyasətçi, müasir Azərbaycan dövlətinin qurucusu və memarı, Mahir Natiq və ən əsası müdrik, uzaq görən lider Heydər Əliyev bahar fəslində dünyaya gəlib.
dövründə Heydər Əliyev mədəniyyəti xalqın böyük sərvəti hesab edirdi. Elə ona görə də mədəni mənəvi dəyərlərinin qorunması, təbliği və yeni estetik düşüncələrin məxsus əsərlərin yaradılması üçün mümkün olan hər şeyi edirdi. Ümummilli lider Azərbaycanın mədəni inkişafında yeni bir dövrün əsasını qoydu. O deyirdi, yüksək mədəniyyətə malik olan xalq irəli gedəcək, həmişə yaşayacaq, həmişə inkişaf edəcək.